SOCAR-ın Azərqaz İstehsalat Birliyi tərəfindən Şabran rayonunun Qorğan kəndinin qazlaşdırılması işi başa çatdırılaraq abonentlərə mavi yanacağın verilməsinə başlanılıb. Sentyabrın 4-də Qorğan kəndinə təbii qazın verilməsi münasibətilə mərasim keçirilib. Mərasimdə çıxış edənlər yaşayış məntəqəsinə təbii qazın verilməsi münasibətilə kənd sakinlərini təbrik ediblər. Bildirilib ki, Qorğan kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında ümumi uzunluğu 12462 metr olan müxtəlif diametrli polad və polietilen borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Bununla yanaşı kənddəki 101 abonent üçün qaz sayğacı və fərdi tənzimləyici quraşdırılıb. Ana vətən nə gözəldir elləri, göz oxşayır könül açır çölləri. Ana vətən nə gözəldir elləri, göz oxşayır könül açır çölləri. Elvan giyip açıldı gülleri. Elvan giyip açıldı gülleri. Çiçeklerin sine üstte geçendi. Lale dağda reyhan düzde geçendi. Çiçeklerin sine üstte Qəşəngdir.